Azərbaycan Ermənistanı COP29 iqlim sammitinə dəvət edib. Bunu Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev 2-ci Global Media Forumunda xarici jurnalistlərə deyib. Hikmət Hacıyev bildirib ki, İrəvana rəsmi dəvət göndərilib. Muxtar Babayev COP29-un prezidenti Ermənistanın xarici işlər nazirinə dəvət məktubu göndərib. O qeyd edib ki, hər iki ölkənin rəsmi diplomatik münasibətləri olmadığı halda bu məktubun göndərilməsi Azərbaycanın xoşməramlı və inklüziv yanaşmasının nümunəsidir. Prezidentinin köməkçisi əlavə edib ki, COP29 qlobal səydir və həlledici danışıqlar Ermənistan və Azərbaycanın hüdudlarından kənara çıxır. İndi Ermənistan hökumətinin qərar vermə vaxtıdır, Hikmət Hacıyev vurğulayıb. Xəbərlərdən dərhal xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.